Elə bil bugün üçün yazıb. Bitir ey gül üzlüm ömrüm, bitir intizarı eşqi. Gəlir ətri bağı cənnət tutal aləzarı eşqi. Mələyim behişdə təndi qədəmin dəyən qədəmgah, qədəmin mübarəkünlə bəzədün diyarı eşqi. Anovun qədəmlərin öp, eyəliyə yar olan kəs, tanıdan halal südündür sənə şəhər yarı eşqi. Əgər ömr edərsə insaf, yetərəm vüsala bir də, yenə qəmli göz yaşımla yuyaram məzarı eşqi. Nə görür gözüm fənadır, nə var etibarsızdır, əsr etibarlılardan götür etibarı eşqi. Ruhu yarı görsə bir kəs, nə behişdə talib olmaz, nə də versələr götürməz bir ömür baharı eşqi. Sənə harda görsəm eyşa, öpərəm qədəmlərimdən, böyüyər, kiçilməyi ilə vüqarım vüqarı eşqi.